Salamlar, yenidən qarşınızdayam. Bu gün sizlərə cümlə üzvlərindən, deməli cümlənin baş üzvü olan xəbər haqqında məlumat verəcəm. Bildiyimiz kimi cümlənin baş üzvləri mübtəda və xəbərdir. Mübtəda haqqında məlumat vermişəm. İndi isə sizə xəbər haqqında danışacağam. Xəbər deməli mübtədadan asılı olan bir cümlə üzvüdür. Xəbər mübtədaya aid olan hərəkət və ya hökmü bildirir və xəbər iki qrupa ayrılıb. Bir var feili xəbərlər, bir də var deməli ismi xəbər. Biz bunları qarışdırmamaq üçün indi sizə ən rahat yolunu deyəcəm. Feili xəbər özü iki yerə ayrılacaq. Baxın, bu feili xəbərin feili xəbərə aid olanlar hansılardır? Bir, frazeoloji birləşmələr. Bir də feilin, deməli, təsriflənən formaları, yəni feilin şəkilləri, belə yazıq. Feilin şəkilləri. Bax, bunlarla ifadə olunan xəbərlər, yəni feilin şəkilləri və frazeoloji birləşmələrlə ifadə olunan xəbərlər necə xəbər olacaq? Feili xəbər olacaq. İndi gəlin bir-iki də nümunə yazaq. Bax, məsələn deyirəm ki, o hər şeyi unutdu. O hər şeyi unutdu. Nə etdi? Unutdu. Kim? O. O nəyi unutdu? Hər şeyi unutdu. İndi baxın, bizdən tutaq ki, testdə soruşur ki, buradakı unutdu feili hansı feilə aiddir? Yəni, ismi, xəbər hansı xəbərə aiddir? İsmi xəbərdir, yoxsa feili xəbərdir? Baxın, burada unut sözün kökü. Du nə olacaq? Du burada keçmiş zamanı şəkilçidir. Deməli, şuhud keçmiş zamanı şəkilçidir. Zaman şəkilçisi olanda biz ona nə deyirdik? Deyirdik ki, feilin xəbər şəkli sayılır. Yəni, bu söz xəbər şəklindədir. Xəbər şəklindədirsə, deməli, onda nədir? Feilin şəkillərindədir də. Feillərin şəkillərindədirsə, deməli, bu hansı xəbərə aiddir? Təbii ki, bu olacaq feili xəbər. Deməli, bu hansı xəbər oldu? Feili xəbər oldu. Bir də demiş ki, frazeoloji birləşmələr. Məsələn, deyirəm ki, onlar müəllimə qulaq asırlar. Onlar müəllimə qulaq asırlar. Qulaq asırlar. Burada qulaq asırlar frazeoloji birləşmədir. Kim onlar, kimə? Müəllimə. Deməli, biz burada qulaq asırlar feilinin, yəni bu feil hansı xəbərə aiddir? Yəni, bu frazeoloji birləşmə hansı xəbərə aiddir? Deyəndə, deməli, deyəcək ki, bu feili xəbərə aiddir. Niyə? Çünki frazeoloji birləşmələrlə ifadə olunan xəbər hansına aiddir? Feili xəbərə aiddir. Bax, burada qeyd eləmişik. Deməli, qulaq asmaq frazeoloji birləşmə olduğuna görə bu da nə olacaq? Feili xəbər olacaq. Yerdə qalanlar isə ismi xəbər sayılır. Məsələn, isimlə ifadə olunursa, sifətlə, sayla, zərflə, məhzlərlə, feili sifətlə, onların tərkibləri ilə, sonra mürəkkəb adlarla, var, yox, bəs, mümkün, lazım, gərək tipli sözlərlə ifadə olunursa, onlar nə sayılacaq? Onlar ismi xəbər sayılacaq. Amma frazeoloji birləşmə ilə feilin şəkilləri, yəni təsviflənən formaları varsa, deməli, bunlar feili xəbər sayılacaq. İndi gəlin feili xəbərə aid bir neçə nümunə yazaq. Feili xəbər. Deməli, cümləni yazaq birinci. Deyirəm ki, məktəbdə yarış keçirildi. Keçirildi nə? Yarış. Harada? Məktəbdə. Deməli, burada keçirildi. Nə keçirildi? Yarış keçirildi. Deməli, burada keç sözün kökü. İr olacaq zaman şəkilçisi. İr olacaq. Yox, keçirmək deyil. Burada ir də letsibdir. Bir dəqiqə. İr, idi. Hə, keçirildi deyəndə, deməli, burada di olacaq zaman şəkilçisi. Zaman şəkilçisi, deməli, bu nə olacaq? Di, axı, şuhudu keçmiş zaman şəkilçisidir. Şuhudu keçmiş zamandır. Deməli, şuhudu keçmiş zamandırsa bu nədir? Xəbər şəkli. Xəbər şəkilçisi, deməli, bu hansı feil sayılacaq? Təbii ki, bu feili xəbər sayılacaq. Sonra,
Keçək indi buradan başqa bir dənəsi. Məsələn, deyirəm ki, onun bizdən zəhləsi gedir. Onun bizdən zəhləsi gedir. Baxın, burada zəhlə getmək bilirik ki, frazeoloji birləşmədir. Yəni, zəhlə getmək bir yerdə frazeoloji birləşmə sayılır. Amma burada, biz burada onun sözünü görürük. Baxın, burada onun sözündə ın, in, un, ün yiyəri çalın şəkilçisidir. Yiyəri çalı söz tək başına burada cümlə üzvü ola bilməz. Ümumiyyətlə, yadınızda saxlayın ki, kimin, nəyin, haranın sualına cavab verən cümlə üzvü yoxdur. Həmişə bu tipli sözlər özündən sonra gələn mənsubi şəkilçili sözdən bir yerdə suala cavab verəcəklər. Burada da mənsubi şəkilçili söz hansıdır? Zəhləsi sözündəki sinlərdə olacaq demək. Mənsubiyyət isə deməli, yəyinə mənsubiyyət. Görürüz, bax, yəyinə mənsubiyyəti bir götürmək lazımdır. Frazeoloji birləşmədə bir götürmək lazımdır. Bunun da gəlib mənsubiyyətə düşüb bu frazeoloji birləşmənin içindəki sözün içinə. Deməli, onu da biz burada bunu belə deyil. Nə götürməliyik? Bunu bütövlükdə bir dənə cümlənin xəbəri götürməliyik. Niyə? Çünki kimin sualına cavab verən cümlə üzvü yoxdur. Mənim, sənin, onun, bizim, yəni kimin sualına cavab verdi? Burada onun sözü kimin sualına cavab verdi? Ona görə biz bunu bütövlükdə götürəcəyik. Həm də ki, burada yiyərik var. Yiyərikdən mənsubiyyət bir yerdə götürülməlidir. Baxın, bu yiyərikdən mənsubiyyət buradadır. Fikir verin. Yiyərikdən mənsubiyyəti bir yerə götürürüksə, baxın, zəhlə getmək özü frazeoloji birləşmədir axı. Ona görə frazeoloji birləşməni əgər burada belə götürürüksə, onda biz burada mənsubiyyəti itirmiş oluruq. Ona görə biz bunu ne edəcəyik? Bütövlükdə deyəcəyik ki, bu cümlənin xəbəridir. Və yaxud da deyirəm ki, kişinin ona acığı tutdu. Kişinin ona acığı tutdu. İndi baxaq, biz bilirik ki, acığı tutmaq nədir? Frazeoloji birləşmədir. Bax, acığı tutduğunu biz belə götürsək, səhv eləyəcək. Niyə? Çünki acığı tutmaq frazeoloji birləşməsi olduğunu bildik. Amma indi biz cümlənin bir ümumi məzmununa baxmalıyıq axı. Deməli, burada kişinin sözündəki ın, in, un, ün nə olacaq yenə? Yenə olacaq yiyəli çalın şəkilçisi. Yiyəli çalın şəkilçisidirsə, orada bir mənsubiyyət gizlənir. Mənsubiyyət haradadır? Acığı sözündəki ın, kişinin acığı. Buradakı mənsubiyyətdir. Mənsubiyyət nə? Yiyəli bir yerə götürülməlidir cümlə üzvü kimi. Biz əgər bunları bir yerə götürsək, tutdu sözü qırafda qalacaq. Yəni, tutduğunu burada ayrı götürmək olmaz axı. Frazeoloji birləşmədir bu. Frazeoloji birləşmə ikisi bir yerdə. Buradakıların ikisi bir yerə götürülməlidir acığı tutmaq. Ona görə də nə edirik? Hamısını bir yerdə deyirik ki, cümlənin xəbəridir. Kişinin ona acığı tutdu, bütövlükdə cümlənin bir xəbər oldu. Və bu xəbər hansı xəbərə aid oldu? Təbii ki, feili xəbərə aiddir. Deməli, feili xəbər nədən ifadə olunur? Frazeoloji birləşmələrlə və feilin şəkilləri ilə ifadə olunur. Bəs ismi xəbər nədən ifadə olunur? Yerdə qalan hər şey ismi xəbər sayılacaq. İndi gəlin baxaq ismi xəbərlərə aid nümunələrə. İndi gəlin bir iki tane nümunə yazaq, baxaq. Məsələn, deyirəm ki, məqsədi oxumaqdır. Oxumaqdır. Oxumaqdır nə? Onun məqsədi. Məqsədi mübtədadır, oxumaqdır xəbərdir. Maq məşburda nədir? Məsdərdir. Deməli, biz demişik axı, feili xəbər nə ilə ifadə olunmalı idi? Feilin şəkilləri ilə və yaxud frazeoloji birləşmələrlə. Burada da xəbər nə frazeoloji birləşmə deyil, nə də feilin şəkli deyil. Məsdərlə ifadə olunub. Nə olacaq bu? Təbii ki, bu olacaq ismi xəbər. Sonra deyirəm ki, bu bizim dostumuzdur. Dostumuzdur. Bizim dostumuzdur. Üçüncü növ təyinli söz birləşməsi bir yerdə götürülməlidir cümlənin xəbəri kimi. Kim bu? Deməli, bizim dostumuzdur söz birləşməsidir. Söz birləşmələri ikinci, üçüncü növ bir yerdə götürülməlidir. Axı, bəzən üçüncü növdə parçalana bilər. Bu, əgər mənsubiyyətsiz işlənərsə, bizim sizin sözləri mənsubiyyətsiz işlənərsə bu tərəfində, onda tək ayrıla bilər. Amma belə bu məqamda ayrılmaq olmaz onların. Bizim dostumuzdur söz birləşməsi. Söz birləşməsindən ifadə olunursa nədir? İsmi xəbər. Çünki biz dedik axı bayaq ki, frazeoloji birləşmə, bir də feilin şəkilləri varsa feili xəbərdir. Yerdə qalan nə varsa nə sayılacaq? İsmi xəbər sayılacaq. Sonra deyirəm ki, onun kitabı var. Var nədir? Predikativ sözü de. Yani bunlar heç bir suala cevap vermeden cümle üzvü olabilir. Var, yok, bəs, mümkün, lazım, gerek sözleri. Heç bir suala cevap vermeden cümle üzvü olabilir. Demek ki burada var olacak haber. Ne? Onun kitabı. Burada var sözü
nə sayılacaq? İsmi xəbər sayılacaq. Bax, bu tipli sözlərin hamısı olacaq ismi xəbər. Yəni cümlədə cümlə özü kimi ismi xəbər sayılacaq. Yəni bunlar feili xəbər sayılır. Sonra başqa nümunələri artıra bilərik. Məsələn deyirəm ki, bu qız ağıllıdır. Məsələn, bu qız ağıllıdır. Ağıllı hansı nitq hissəsidir? Yadınıza salın. Ağıllıdır nədir? Sifətdir. Kim qız, hansı qız, bu qız. Burada ağıllı sifətdir. Sifətlə ifadə olunursa nə olacaq? İsmi xəbər olacaq. Yəni bu oldu ismi xəbər. Yəni bax nə varsa olan hamısı yerdə qalanlar ismi xəbər sayılacaq. O frazeoloji birləşmələrindən feili şəkilləri istisna, yerdə qalanlar demişik ismi xəbər sayılırdı. Dəqiqə bu niyə belə oldu? Hə. Sonra dəqiqə. Aha. İndi baxın. Deyirəm ki, deyirəm ki, məsələn, bu şair Səməd Vurğundur. Səməd Vurğun nədir? Mürəkkəb addır da. Səməd Vurğundur kim? Şair, hansı şair? Bu şair. Burada Səməd Vurğundur nə oldu? Mürəkkəb ad. Mürəkkəb adla ifadə olunsa nə sayılacaq yenə? İsmi, xəbər sayılacaq. Sonra başqa nələr deyə bilərəm sizə? Zəhflə ifadə olunsun. Məsələn, deyirəm ki, indi tezdir. Tezdir. Nə vaxt? İndi. Görürsün, bax, burada tez də zəhvdir. Zəhvlə ifadə olunursa nədir? İsmi xəbərdir. Bax, bunları yadınıza saxlayın. Ümumiyyətlə, ismi xəbərlər nənə ifadə olunur? İsimlə, sifətlə, sayla, əvəzlişlə, zəhvlə, məhzlərlə, feili sifətlə, məhzlər tərkibi ilə, feili sifət tərkibi ilə, sonra mürəkkəb adla, söz birləşmələri ilə, ikinci növ, üçüncü növ təyini söz birləşmələri ilə ifadə oluna bilər. Var, yox, bəs mümkün, lazım, gərək sözləri varsa, bunlar ismin xəbərdir. Yerdə qalan nə? Frazeoloji birləşmələrlə feili şəkilləri. Bunlar varsa feili xəbərdir. Görürsünüz, bax belə əslində rahat imiş. Sonra indi gəlin baxaq, bir iki dənə nümunə yazaq. Məsələn, deyirəm ki, bir dəqiqə. Hə, deyirəm ki, bu, yox, o məktəbdə oxuyur. Məsələn, gəlin bir dənə bu feilə baxaq, görək burada nəndən ifadə olunur. O məktəbdə oxuyur. Kim? O. Oxu sözünün kökü, yıbdişdir, samit, ır, ir, uğruyur. Yəni, yır, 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 belə gedir, yəni, zaman şəkildisidir. Burada zaman varsa, xəbər şəkli sayılacaq. Xəbər şəkli varsa, bu nədir? Şəkli olanda nə olurdu? Feili xəbərdir. Bəli, bu nə sayılacaq? Feili xəbər sayılacaq. Sonra deyirəm ki, universitetdə oxumaqdır. İstəyi nədir bu insan? İstəyi nədir? Onu deyin görüm. İstəyi universitetdə oxumaqdır. Nə? Onun istəyi. Universitetdə oxumaqdır. Nə? Nə universitetdə oxumaqdır? Onun istəyi. İstəyi ali məktəbə qəbul olmaqdır. Nədir ali məktəbə qəbul olmaqdır? Nə? Onun istəyi. Deməli, burada oxumaqdır. Bax, nə olacaq? Məhzlər. Məhzlər deməli, burada özündən əvvəl gələn sözlə bir yerdə suala cavab verdi. İkisi bir yerdə. Onda nə olur bu? Məhzlər tərkibi olur. Məhzlər tərkibi də nə olur demişdi? Məhzlər tərkibi də olur elə. Nə? İsmi xəbər. Deməli, burada nədir? İsmi xəbər sayılır. Belə, yəni məhzlər tərkibidir. Feili sifət tərkibidir. Feili sifətdir. Bunlar hamısı da sayılacaq. İsmi xəbər sayılacaq. Feili bağlama xəbər ola bilmir deyə daha onun haqqında danışmadım. Çünki feili bağlama zərfli olur cümləcvi kimi. Belə, bu qədər düşünürəm ki, sizlər üçün faydası olacaq. Siz də abunə olmağı unutmayın. Sağ olun.